Assalamu alaykum. Bu möhtərəm qardaş Ömər haqqında soruşaraq deyir. Axı o cənnətə necə daxil olmayacaq ki, onun, Əbu Bəkrin və Ayşənin qəbri Peyğəmbərin qəbrinin yanındadır? Yaxşı, Peyğəmbərin yanında dəfn edilir. Sonra, bu deməkdir ki, cənnətə daxil olacaqlar. Məyər sizin etiqadınızda Peyğəmbər ölü deyildi? Nə bir faydası, nə də bir zərəri vardı. Bu halda onun yanında dəfn edildikləri üçün onları necə fayda verəcək? Onlar bu dəfnindən nə əldə edirlər? Heç nə. Çünki sizin etiqadınızda o nə fayda verir, nə də zərər. Sadəcə bir ölüdür. Onlara heç bir şeydə fayda verməyəcək. Əbu Bəkr və Ömərə Peyğəmbərin yanında dəfn edilməyə kim izin vermişdi? Məyər onlara Peyğəmbər izin vermişdi və onlara əgər ölsələr onları yanımda dəfn edərsiz demişdi? Əlbəttə ki, yox. Peyğəmbər onları yanında dəfn edilmələri üçün izin verməmişdi. Bəs onlara ümumiyyətlə evə daxil olmağa kim izin vermişdi? Çünki Allah Təala buyurur, ey iman gətirənlər, Peyğəmbərin evlərinə daxil olmayın. Əgər sizə izin verilsə, bu istisnadır. Əhzab surəsi ayə 53. Bəs Əbu Bəkr və Ömərə Peyğəmbərin yanında dəfn edilmələrinə kim izin vermişdi? Əgər desən ki, Ayşə, o zaman Ayşəyə kim izin vermişdi ki, atasını və Öməri Peyğəmbərin yanında dəfn etsin? Məyər Ayşənin evi atasının evidir? Yoxsa ki, Allah Rəsulundan miras götürüb? Məyər Əbu Bəkr Peyğəmbərə yalan nisbət verərək, Rəsulallah belə demişdir, nə tərk ediriksə sədəqədir, deməmişdi. Bu dəfn öz-özlüyündə bir müsibətdir və axirətdə də Allah Rəsulunun huzurunda sorğu-sual olunacaqlar. Sən hardan bilirsən ki, Ayşə onlarla birgə dəfn edilmişdir? Ayşənin Allah Rəsulunun evində dəfn edilməsi haqqında heç bir dəlil yoxdur. Hətta dəfn edilmişsə də belə, bu başqa bir müsibətdir. Ona kim izin vermişdir ki, onlarla birgə dəfn edilsin? Hətta Allah Rəsulu ona yanında dəfn edilməsinə izin vermiş olsa belə, sizin etiqadınıza görə Allah Rəsulu nə fayda verir, nə də zərər. Deməli, ona heç bir faydası yoxdur. Vəssalamu aleykum.